Xəbərlər bitdi və biz yenidən səhər mərkəzindəyik. Bayaq dediyimiz kimi qonaqlarımız artıq studiyadadır. Dövlət Miqrasiya Xidmətinin İctimaiyyətlə Əlaqələr İdarəsinin müdürü, keçmiş həmkarımız Elnur Kələntərov və Dövlət Miqrasiya Xidmətinin könüllüsü Röyə Abdullayeva. Salam, sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Biz bugün çox mövzulara toxunacağıq. Həm miqrasiya xidmətində görülən işlər pandemiya dövründə, həm gənclər siyasətinə toxunacaq. Hətta belə bir sualımız da var ki, ikili vətəndaşlığa da aydınlıq gətirəcəyik, amma bu irəliyən dəqiqələrdə olacaq. İstəyirəm indi xatırladım, həm tamaşaçılarımızı xatırladım, həm özümüzdə yadınıza salaq ki, bizim WhatsApp nömrəmiz var 055-450-9595-də. Ora suallarınız varsa həm Röyə xanıma və ya Elnur müəllimə göndərə bilərsiniz. Biz çalışacaq onları səsləndirək və cavablarını alaq. Amma başlayaq könüllülərdən, gənclər siyasətindən və gördüyünüz işlərdən. Təşəkkür edirəm bu mövzuya bu cür xüsusi diqqət göstərdiyiniz üçün. Biz də Dövlət Miqrasiya Xidmətinin əməkdaşları və bizim könüllülər adından Tutu xanım sizi də, Tural bəy sizi də, Elin bəy sizi də görməkdə çox şadıq. Onların salamlarını sizə gətirmişik. Bilirsiniz ki, 2020-ci il Cənab Prezident tərəfindən könüllülər ilə elan olundu və bu ilə əlaqədar olaraq Miqrasiya Xidmətinin də rəhbərliyi bizim miqrasiya könüllüləri ilə bir görüş təşkil edə ilin əvvəlində və tədbirlər planını təsdiq elədi. Ümumilikdə götürsək, miqrasiya könüllüləri keçən il bir yaşlarını qeyd edirdilər. Təəssüf ki, pandemiya dövrünə düşdü, istədiyimiz kimi belə öyrəşdiyimiz kimi təntənəli surətdə qeyd edə bilmədik. Və hətta tədbirlər planı təsdiq olduqda belə keçən il əvvəllərində hələ ki, pandemiya məsələləri yox idi və biz düşünürdük ki, həmişəki illərdə olduğu kimi bütün tədbirlərimizi həyata keçirəcəyik. Lakin pandemiya dövrü, yoluxma sayının artması, operativ qərargahın təklif, tövsiyələri, tapşırıqları bizim könüllərinin fəaliyyətinin məcrasını daha çox onlayn platformalar üzərinə istiqamətləndirdi və buna görə də bütün könüllərimiz əsasən onlayn platformalar üzərindən fəaliyyətə başladılar. Hardasa təxminən 70-ə yaxın layihələr oldu könüllülər tərəfindən. Bu barədə bizim könüllərimizin ən aktivlərindən biri Röyə xanım daha dolğun məlumat verə bilər. Belə sual verim o zaman sizə. Miqrasiya könüllüsü olmaq sizə, yəni bu könüllülük üzvlüyünə, sizin üzv olduğunuza nə verir? İlk öncə qeyd etmək istəyirəm ki, mənim ilk könüllülük təcrübəm miqrasiya könüllülüyü ilə başladı və bu elə mənim ən böyük şansım idi. Miqrasiya könüllülüyü bildiyiniz kimi 2019-cu ildə Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov tərəfindən yaradılmışdır. Onun təşəbbüsü ilə yaradılmışdır. Yəni 2019-dan oradasınız? Bəli, 2019-dan oradayım. 3 ildir. Bəli, qeyd etmək olar bunu. Və mənim Dövlət Miqrasiya Xidmətinin ilk öncə strukturuna yiyələnməyim yəqin ki, mənim buradakı könüllülüyümün ən böyük uğuru idi. Belə ki, uğurlarıma iki istiqamətdə bölmək olar. Birincisi, bilik və bacarıların əldə olunması. İkincisi isə sosial həyata atılma, belə deyərdim. Bu gələcəkdə iş imkanı? Təbii ki. Artıq dövlət strukturu ilə müəyyən qədər deməzdim, hətta çox yaxından tanış olduğuma görə. Bir ay müxtəlif departamentlarda könüllülərə şərait yaradılır ki, onlar təcrübə keçsinlər. Və mən özüm beynəlxalq əlaqələr departamentində təcrübədən keçdim və doğrudan da dövlət strukturunda işləmək nədir? Birinci bunu öyrəndim. Və düşünürəm ki... Nizam intizamı öyrəndiniz. Bəli, nizam intizamı. Və düşünürəm ki, bu mənim artıq gələcəkdəki iş həyatımda çox böyük rolu olacaq. Mən artıq istənilən dövlət strukturuna asanlıqla, rahatlıqla və özgüvənlə... Və 1-0 öndə başlayacaqsınız miqrasiya xidmətində. Belə bir sualım var sizə. Yaxanızda da yazılıb ki, sən fərqlisən. Sizin digər könüllərdən fərqiniz nədir? Mənə elə gəlir ki, bunu artıq birinci xarici görünüşümlə müəyyən etmək olar ki, bizim formamız və paqonlarımız bu artıq könüllülükdə dövlət strukturunda işləmək kimi bir fərqi çox aydın şəkildə göstərir. Bu, bizim özümüzə özgüvən verir. Və bizim
bir fərqimizdə hiss etdirir. Bəli. Çünki bunu hiss edirəm Röyan danışığından ki, o miqrasiya xidmətində bu formanı geyindiyi üçün özünü o quruma dəyərli olduğunu hiss edir, elə deyilmi? Mən bir gənc olaraq gəlib könüllü olmaq istəyirəmsə nə etməliyəm? Sen de tamaşaçıların adından başlayalım. İlk önce qeyd edeyim ki, biz esasen 16-25 yaş aralığında olan gençlerle üstündeyiz. Ona göre deyirəm ki, gençler tamaşaçıların adından başlayalım. Sonra kadar saklamak istedim, gördüm ki, orada da keçmir. Skor gördü, sen de yaşındayım. Bu üzerinde olan xətlər könüllərin təcrübəsindən və oradakı tutuqu və vəzifələri də fərqləndirir. Yəni könüllər artıq bilir ki, maksimum 3 xətdir. Yəni artıq işə götürə bilərsiniz. Yox adam. Həm də onların bir fərqi də əsas ondadır ki, bizim könüllər özləri özlərini idarə edirlər. Biz onları əvvəldə istiqamətləndirirdik. Lakin daha sonradan onlar özləri başladılar. Özlərini idarə eləməyə. Müxtəlif layihələri, qrant layihələri də iştirak elədilər. Uddular o qrant layihələri. Həmin maliyyə hesabları ilə bağlı layihələrini həyata keçirdilər, öz hesabatlarını verdilər, vergilərlə özləri, vergi xidməti ilə hesabatlarını verdilər. Yəni, bir struktur olaraq formalaşdılar bunlar. Elnur müəllim, fevralın birində... Özür istəyirəm, cavab alaq. 19-25 yaş olmalıdır. 16-25, bəli. 16-25, bəli. Bu, təbii ki, sizin könüllüyə ayıra biləcəyiniz zamana görə bu yaş, əsasən yaş həddi müəyyən olunub, təbii ki. Və siz Dövlət Miqrasiya Xidmətinin rəsmi internet səhifəsinə daxil olursunuz. Orada miqrasiya könüllüləri pəncərəsi var. Ora daxil olaraq elektron ərizəni doldurmalısınız və daha sonra müsahibə mərhələsi başlayır. Müsahibə mərhələsindən dəvət olunursunuz və təbii ki, müsahibə mərhələsini uğurla keçən şəxslər, gənclər artıq bizim sıramıza qoşulmaq hüququ əldə edirlər. Yəni, belə forma verilir də, yəni. Bir xətli. Fevralın birində bir layihə təqdim elədiniz. Geniş bir kütləvi layihə oldu. Bu, həm könüllülərə, həm də könüllü olmaq istəyir gənclərə, gənclərə əsaslanan bir layihə. Miqrasiya könüllüsü sən fərqli sanadlı bir layihə idi. Mən istəyərdim ki, bu Dövlət Miqrasiya Xidmətinin dəstəyi ilə həyata keçirilən miqrasiya könüllüləri himni və klipini hal-hazırda biz baxaq. Daha sonra bu barədə danışaq. Böyük məmuniyyətlə.
Musiqisi Eldar Mansurov, sözleri Elnur Kələntərov. Həmən Elnur ki, indi hal-hazırda bizim studiyamızdadır, bizim keçmiş həmkarımız, amma indi hal-hazırda Dövlət Miqrasiya Xidmətinin İctimaiyyətlə Əlaqələr İdarəsinin müdürü. Elnur, mən bildiyimə görə, Elnur, bu sizin birinci işiniz deyil, Eldar müəllimlə. Bundan qabaqdır nəsə belə işləriniz olub, himnlər, filanlar yazmışsınız. Milli Elm Komitəsinin himni o vaxt üzərində işləmişdik 2002-ci ildə. Milli Elmi Komitəsinin 15 illik yübləy ərəfəsində idi, səhv etmirəmsə. 2002-ci ildə idi o. 10 illik yübləy, özür istəyirəm, 10 illik yübləy ərəfəsində və onda biz Milli Elmi Komitəsinin himnini Cənab Prezidentlə danışdıq, İlham Əllimlə. O təşəbbüsü bəyəndi, dəstəklədi və həmin təqdimata Ulu Öndər Heydər Əliyev də iştirak edirdi. O çoxdan olmuşdu, 2002-ci il idi. Uzaq xatirələr apardılar. Veriliş başlamışdan əvvəl, yəni qonaqlara keçməmişdən əvvəl mən Elnurdan soruşdum ki, darıxmırsınız, bəs dedi ki, yox, bu işi daha çox sevirəm. Ona görə... Mən demədim, bu işi daha çox sevirəm, mən sadəcə darıxmıram hələ ki. Amma mən bir şey deyim, mən o klipi izlədim, bu könüllülər üçün, Azərbaycan gəncliyi üçün nə qədər böyük stimul, motivasiyadır. Çünki rəqabət varsa, inkişaf var. Yəni, həm öz üzərlərində işləyirlər, həmçinin orada öz həmkarları ilə rəqabətdə olurlar, inkişaf edirlər ki, mən daha yaxşı olum, daha da püxtələşim bu sahədə. Əslində, bu çox böyük stimuldur və gələcəyə məncə doğru yatırımdır. Tutuqamın çox belə düzgün vurgulandığınız bir məqam oldu da orada. Könüllərin istəkləri oradan nə almaq istəməkləri, nə götürə biləcəkləri, qazancları. Siz təsəvvüzə gətirin ki, biz 2018-ci ildə elan edəndə ki, bu yeni bir layihəyə başlayırıq, könüllər layihəsinə. Və səhv etmirəmsə, 2019-cu ilin martın 2-si idi də. Martın 2-sində bizim çağırışımıza 180-190 gənc gəldi Bakı Biznes Mərkəzində. Biz elan edik ki, Dövlət Miqrasiya Xidməti könüllülük layihəsinə başlayır. Kim könüllü olmaq istəsə gəlsin. Və onlar gəldilər hamısı Bakı Biznes Mərkəzində. Biz onlara yol xəritəsini onlara göstərdik, tanış elədik ki, sizi burada nə gözləyir? Yəni, könüllülük iki istiqamətdir. Gənclər siyasəti, dövlətin gənclər siyasəti, bilik bacarıqların artılması və s. İkinci, onların sosiallaşması, onların həyat təcrübəsinin artırılması, əhatəsində olan insanları sevməyi. Bugün 20 yaşındakı gənc, əgər pandemi ilə bağlı kimisə qapısına ehtiyacı olanın qapısını döyüb, ona bir yardımını edirsə, bu layihədə iştirak edirsə, şübhəsiz ki, əmin edirəm sizi, o gənc 20 ildən, 30 ildən sonra onu öz övladlarına da aşılayacaqdır. Yəni, bu könüllüyün də bir istiqaməti bu oldu gənclər siyasətinin. Biz mart ayında onlara bunu göstərəndə ki, sizi nə gözləyir, sizə biz formalar verəcəyik, siz özünüzü idarə eləyəcəksiniz, sizin aranızdan burada rəhbərlər olacaqdır, departament direktorlar olacaqdır, sektor müdürləriniz olacaqdır, hərənizin öz komandası olacaqdır, siz istənilən dövlət strukturunun əməkdaşları ilə kontakta girəcəksiniz, layihələr keçirəcəksiniz. Yadınızda atıdım onda, gənclər bizə biraz belə bitər baxırlar ki, bunların hamısı bizə bir il ərzində 3000-dən artıq qeydiyyat gəldi bizə həmin prezentasiyadan sonra və artıq 6 aydan sonra biz ictimai birliyi onlar yaratdılar. İctimai birliyi
5 grant layihə oldular Gənclər Fondundan. Bizim könüllərimizin Gənclik İnkişaf Forumuna Məhdin müəllim gəlmişdi, Əmək və Ailə Sosial Müdafiəsi Nazirinin müavini, Vüsal müəllim Hüseynovun özü, Dünya Bankının hazırda, indi bundan əvvəl Dünya Bankının departament direktoru idi, indi isə Beynəlxalq Valyuta Fondunun icraçı direktorunun köməkçisi, baş məsləhətçisi üzrəm Samir müəllim, Azərbaycanlı. O Azərbaycana gələndə, bizim miqrasiya könüllərlə görüşdü. Onun qrafiki o qədər sıx idi ki də, yəni könüllülük onu, amma o da hətta belə eşitmişdi ki, miqrasiya könül. O könüllərimiz onlara elə suallar verirdilər həmin mütəxəssislərə, lap digər Gənc İnkişaf Forumunun qonaqlarına. Onlar sözün əsr mənasında baxırlar ki, bu miqrasiya könülləri sözün əsr mənasında çox intellektual səviyyələri də üstündür. Hətta Töz Kubokunu da bizim könüllər birinci yerə sıxmışlar. Əslində bunlar sağlam cəmiyyətin sütunları da hamısı ki, bugün biz hər bir könüllünü belə sağlam cəmiyyətimizin quruculuğunda istifadə edirik. İndi mən belə könüllər demişkən, bu layihə, mən istəyərdim bu layihə haqqında dönüş eləyək, qaydaq miqrasiya könüllüsü Sən Fərqlisən layihəsinə. Bu yazılar təzə mi çıxdı? Bu miqrasiya könüllüsü var idi, amma Sən Fərqlisən yox idi. Əvvəldən başladığımız gündən bu şuarla başlamışıq. Sırf bu şuarla. Və bu haqda istəyərdim danışasınız. Bu nə layihədir? Bunun birbaşa ötürdüyü məktub nə məktubudur? Bu klipin ərsəyə gəlməsini biz düşünürdük ki, könüllərin bir yaşını daha böyük təntənəli surətdə həyata keçirək. Amma təəssüf ki, pandemiyaya görə kütləvi tədbirlərin keçirilməsinə icazə verilmədiyindən. Bəli, biz qərara gəldik ki, bu klipin çəkilişlərini başlayaq və heç olmasa klipimizi hazırlayaq. Lakin pandemi dövründə yenə deyirəm, çəkilişlərlə bağlı bir-iki məkanlarda planlaşdırılmış çəkilişlər də alınmadı. Daha sonra vətən müharibəmiz, şəhidlərimiz, yəni biz bu layihəni bir qədər gecikdirəsi olduq. Gördüyünüz klipdəki bütün kadrlar, real kadrlardır. Bu bizim gənclərimizin, bizim miqrasiya könüllərinin bu il ərzində yarandığı gündən bu ilə qədər bir hesabatıdır. Həm də, bilirsinizmi, mən həmişə Röyəyə və digər bizim ilk qaranquşu olan könüllərimizə deyirəm ki, siz pionerlərsiniz burada. Çünki bizim miqrasiya, ümumiyyətlə bütün dövlət strukturlarında könüllüyə xüsusi önəm verilir. Amma bu bir müvəqqəti layihələrdir. Onlar üçün, bizim üçün yox. Çünki biz bu layihələri zaten keçiririk, nəzarətdə saxlayırıq. Amma bugün Röya bir il, iki il burada könüllü olandan sonra gələcək həyatın qurur, təhsilini başa vurur, işləyir. Bəli, bəli. Yəni, bunlar gəlib keçirlər və mən ona görə deydim ki, uşaqlar, gəlin biz bir klipimizi eləyək. Qoyun, siz illər sonra bu xatirə kimi qalsın. Siz özünüzə, ailənizə, öz övladlarınıza da aşılayanda ki, könüllük nədir? Baxın, gəlin girək YouTube-a, çünki bunların hamısı indi YouTube-da vardır. Gəlin girək YouTube-a. Rəb də var idi, tarixi görüntülər də var idi, tarixi müzik də var idi. İnşallah 5 illərinizə, 10 illərinizə könüllərin artıq onları keçmiş ilk könüllər kimi dəvət edərsiniz. Bəli, bəli. Elnur müəllim, biz dəfələrlə siz daha doğrusu danışınızda, çıxışınızda toxundunuz pandemiya dövrünə aid olan bu, indi hamımız rastlaşmışıq və bu pandemiya dövründə dövrü olaraq məhdudlaşır giriş-çıxış ölkəyə. Siz işinizdə hansı dəyişikliklər elədiniz bununla bağlı? Əvvəla pandemiya dövründə ölkədən giriş-çıxış məsələləri ilə bağlı bəzi əcnəblərin Azərbaycanda qalmaları əsas narahatçılıq doğururdu. Lakin bu əvvəldən proqnozlaşdırılmışdı. Ümumiyyətlə, böhran vəziyyətindən daha rahat çıxmaq üçün əvvəlcədən böhrana hazır olmaq lazımdır. Və o siqnallar ki, gəldikdə biz qanunvericiyə müvafiq qaydada bu prosesləri həyata keçirdik. Yəni, ölkədən çıxa bilməyən əcnəbilərin, mən belə başa düşdüm ki, artıq yavaş-yavaş söhbətimiz keçirik. Könüllərlə bağlı bir dənə məqama toxunacağım ki, indi qoşulan tamaşaçımız var, hansı ki, bizə WhatsApp-da yazıb ki, mən necə qoşula bilərəm. Miqrasiya xidmətinin saytı vasitəsilə siz girib könüllər proqramına qoşula bilərsiniz. Buyurun, davam edin. Biz həmin əcnəblərin Azərbaycanda müvəqqəti olma müddətlərinin artırdıq və onların Azərbaycanda qeydiyyatdan keçmiş bütün əcnəblərin Azərbaycanda olma müddətlərini legallaşdırdıq. Müvəqqəti olma müddətləri 60 gün uzadıldı, avtomatik olaraq hamıda və sonra hamıya bildirişlər də getdi, hamıya da elan olundu ki, sərhədlər açılana qədər siz Azərbaycanda qanuni əsaslarla yaşaya bilərsiniz. Yəni, hətta viza müddətiniz bitsə də belə,
siz Azərbaycanda qala bilərsiniz. Çıxışda heç bir problem olmayacaq. Cərimə falan. Bugünə qədər də kimlər ki gedə bilmirlər, bu indi könüllüdür, biz kimisə məcburi deyə bilmərik. O insanlar Azərbaycanda bugünə qədər sərhədlər rəsmi açılana qədər Azərbaycanda qalıb, işləyib, yaşaya bilərlər. Gələn sualların əksəriyyəti ikili vətəndaşlıqla bağlıdır, pasportla bağlıdır. Misal üçün, bax, soruşurlar ki, 5 ildə Azərbaycana gəlmir, başqa dövlətin vətəndaşlığını alıb artıq, amma gəlsə onu hərbi xidmətə çağıracaqlarmı, yoxsa yox? Gedməlidir mi hərbi xidmətə, yoxsa yox? Amma Azərbaycan vətəndaşlığından imtina da eləməyib, Azərbaycan pasportu da var. İkili vətəndaş haqqında qanun müvafiq qaydalarına əsasən bildirmək istəyirəm ki, Azərbaycan vətəndaşları digər dövlətlərin, hansısa bir xarici dövlətin vətəndaşlığını əldə etməkdə sərbəstdirlər. Bu, onların öz şəxsi işləridir. Və digər bir dövlətin vətəndaşlığını qəbul edən şəxs mütləq bir ay müddətində bu barədə adiyyatı Mərkəzi İcra Hakimiyyəti orqanına məlumat verməlidir. Kim mənim başqa bir pasportumda var? Mən başqa bir dövlətin vətəndaşlığını əldə etmişim. Hı-hı. Bu barədə bir ay müddətində bizə məlumat verilməlidir. Lakin hər bir halda biz həmin vətəndaşı Azərbaycan vətəndaşı olaraq qəbul edirik. Yəni, biz onun yalnız Azərbaycan vətəndaşlığını qəbul edirik və o Azərbaycanda Azərbaycanın qanunlarına uyğun olaraq yaşayır, şərait və fəaliyyət göstərir. Yəni, məsəl üçün deyək də, Azərbaycan vətəndaşı ölkədən çıxıb və gedib digər bir dövlətin vətəndaşlığını alıb. Almanya vətəndaşlığını alıb. O sabah Azərbaycana qayıtdıqda belə, biz onu yenə də Azərbaycan vətəndaşı kimi tanıyırıq. O, Almaniyadan viza alıb Azərbaycana gəlməyəcək. O Azərbaycan pasportunu, hətta pasportunun vaxtı bitibsə belə, o gəlib Azərbaycan pasportunun vaxtını yeni pasportunu alacaqdır. Bəs mümkündür mü Almaniyadan Almaniya pasportu ilə uçub Azərbaycana Azərbaycan pasportu ilə girmək? Bu sualda var. O, heç bir problem yoxdur axı orada. Ölkədən kim, əgər ikili vətəndaşlığı varsa bunun, əvvəla mən bildiyimə görə səhv eləmirəmsə, deyəsən Almaniya ikili vətəndaşlıq məsələsində bağlıdır. Yəni, misal üçün deyirəm. Hə, amma istənilən ölkədən gələn şəxs öz istədiyi pasportundan biri ilə də öz ölkəsindən çıxa bilər. Və yanvar ayının sonunda Dövlət Miqrasiya Xidməti rəisi Vüsal Hüseynov bir video qəbul etdi vətəndaşları. İlin yekunlarına. Burada müraciətlər daha çox xarici vətəndaşlar idi, yoxsa bizim vətəndaşların sualları daha çox idi? Dövlət Miqrasiya Xidməti, sualınıza görə çox sağ olun, təşəkkür edirəm. Maraqlı məqamlara toxunursunuz. Məsələ burundasındır ki, Dövlət Miqrasiya Xidməti əsasən, daha da etdirsək, əcnəbi vətəndaşların Azərbaycanda olmaları, yaşamaları, işləmələri və digər məsələlərlə bağlı, o cümlədən də vətəndaşlıq məsələlərlə bağlı qanunvericiliyin müvafiq, belə deyək, bədlərinə uyğun olaraq fəaliyyət göstərən bir orqandır. Yəni, bizə müraciət eləyən insanların əksəriyyəti əcnəbilər olur. Lakin Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal müəllimin mətbuat konferansında da, Facebook üzərindən olan onlayn qəbullarında da Azərbaycan vətəndaşları da müraciət edirlər öz qohumları üçün, öz hansısa tanışları və dostları üçün. Amma əsasən bizim fəaliyyətimiz yəni məzmun xarici vətəndaşdır. Azərbaycanla müraciət etsə belə. Aydındır. Ənur müəllim, WhatsApp-a sual gəlir və bu sual mən bilirəm ki, son dövrlər düzdür, biraz aktuallığını itirib, amma yenə də çox böyük bir sualdır, duran sualdır. Yoldaş yazır ki, 5 ildir ölkədəyim, xarici ölkə vətəndaşıyam, ailəm Azərbaycan vətəndaşıdır. Mən necə olacaq, mənim aqibətim necə olacaq? 5 ildə qanunsuz yaşayıram Azərbaycanda. Qeydiyyatdan keçməmişim. Bunun aqibəti necə olacaq? O mütləq bizə müraciət eləsin. Mən sizə bir, belə deyək də, açıq şəkildə, sadə dinlə həmin o funksiyanı izah etmək istəyirdim ki, Azərbaycana gələn əcnəbi, misal üçün, viza ilə daxil olursa və yaxud vizasız gələn ölkələrdən biri ilə gəlirsə, misal üçün, Rusiya vətəndaşıdırsa, ölkəyə vizasız gəlir və ölkədə qalma müddəti maksimal 90 gündür. Digəri isə viza ilə gəlir, misal üçün, bir aylıq viza ilə. Hər ikisi ölkəyə daxil olur. Vizasız gələn ölkədən olan 90 gün qalır,
Digəri də dediyim kimi viza müddətində qalır. Bir ay. Əgər bunlar gəldikdə bilirlər ki, həqiqətən də bu müddətlərin maksimal istifadə edib Azərbaycanda qalacaqlarsa, yəni 14 gündən, 15 gündən artıq Azərbaycanda qalacaqlarsa, onlar olduğu yerlərə qeydiyyata düşməlidir. Qeydiyyətə düşdükdən sonra istəyirsiniz 90 gün qalın, istəyirsiniz 80 gün, istəyirsiniz 60 gün, 90 günün tamamında isə siz çıxmalısınız. Siz çıxmadığınız təqdirdə artıq qanunu pozulmuş olur və yaxud qeydiyyata düşmədiyiniz təqdirdə yenə də siz qanunsuz miqrant statusuna belə deyək girmiş olursunuz. Viza ilə gələn də onun kimi. O da əgər bir aylıq müddətinə gəlibsə və düşünür ki, hesablayır ki, mən burada 20 gün qalandan sonra qayıdacağım, sonra yenə arada bir həftəlik gələcəm. O yenə də 15 gün tamam olana qədər olduğu yer üstə qeydiyyata düşməlidir. Çox asandır. Asan xidmət mərkəzləri, Dövlət Miqrasiya Xidmətinin rəsmi internet saytı, Miqaz mobil tətbiqi, mail, Dövlət Miqrasiya Xidmətinin Bakı regional və digər regionlarda yerləşən idarələri. İstənilən halda hardasa orta hesabla prosedur 3-4 dəqiqə vaxt sərf edir. Sadəcə siz qeydiyyata düşürməlisiniz ki, biz sizin Azərbaycanda rəsmi olduğunuzu bilək. O qeydiyyat müddəti başa çatdıqdan sonra, əgər siz Azərbaycanda yenə də qalmaq istəyirsinizsə, siz maksimum 60 gün müddətində bunu uzada bilərsiniz, müvəqqət olma müddətinizi. Əlavə 60 gündə qala bilərsiniz. Buna əsasınız varsa qala bilərsiniz, yəni əsasız yox. Məsələn, evlənir. Hə, evlənir. Tək ki, xeyir işlər olsun həmişə. Həmin 60 gün müddəti də başa çatdıqdan sonra siz Azərbaycanda müvəqqəti yaşama icazəsi ala bilərsiniz, bir illik. Və almalısınız. Və almalısınız da. Əgər əsaslarınız varsa və yaxud siz iş icazəsinə müraciət edə bilərsiniz. Və 2 il aldıqdan sonra müvəqqəti yaşama icazəsini siz artıq Azərbaycanda hamının dili ilə desək 5 illiyə müraciət edə bilərsiniz. Bu daimi yaşama icazəsidir. Daimi yaşama icazəsi 5 il müddətində verilir. Müvafiq sənədlər təqdim olunduqdan sonra. Və əgər həmin şəxs Azərbaycanlı xanımla evlidirsə və onların rəsmi nigahı varsa, onlar sənədlərini təqdim edib, onun əsasında əvvəlcə müvəqqəti yaşama və sonrasında daimi yaşama icazəsi almalıdırlar. Təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirik. Çox sağ olun. Həddindən artıq çox suallar gəlir. Bizim vaxtımız yoxdur. Bizim WhatsApp-dan yazırlar. Mən xatırladım ki, qonaqlarımız yenə də Dövlət Miqrasiya Xidmətinin İctimaiyyətlə Əlaqələr İdarəsinin müdiri Elnur Kələntərov və Dövlət Miqrasiya Xidmətinin könüllüsü Röyə Abdullayev idi. Təşəkkürlər, çox sağ olun ki, gəldiniz. Təşəkkür edirik və son anda mən bizim Miqrasiya Xidmətinin rəhbərliyi və əməkdaşları adından könüllərimizə təşəkkürümüzü bildirəm ki, vaxt çatmadı o barədə bəlkə deməyə, amma bizim könüllər Böyük Vətən Müharibəsində 44 gün ərzində bütün informasiyalarımızın beynəlxalq aləmə çatdırılmasında sözün əsl mənasında həqiqətən 24 saat fəaliyyət göstərdilər. Xüsusi könüllər ayrılmışlar. WhatsApp qrupları, Facebook, Instagram, Telegram, YouTube və s. və ilaxır. İnformasiya müharibəsində savaşdılar. Layiqincə də bizi təmsil edədilər. Sizə təşəkkür edirəm. Çox sağ olun. Könüllülərə böyük təşəkkürlər düşür və çox istəyirdik ki, yenə gələsiniz. Ən azı Röyə xanım, siz gələsiniz ki, bizə bu barədə daha geniş məlumatlar verəsiniz. Təşəkkürlər.